Təyyarə inərkən Bakı Havalimanında mən gördüm orada Pakistan bayrağı dalgalanırdı. Havalimanından biraz kənarda hətta. Və mənim həmkarım mənə dedi ki, cənab baş naziri, baxın, kənarda belə Pakistan bayrağı dalgalanır. Bu Azərbaycanda Pakistana olan münasibətdir. Və bu eyni dərəcədə Pakistan xalqı da Azərbaycan xalqını sevir, qardaş və bacı olaraq və siz də uzaq görən lider olaraq bunda bu işə öz töhfənizi vermişsiniz. Amma tam səmimi olaraq deyə bilərəm ki, bu münasibətlər o qədər güclüdür ki və bu əsrlər boyu davam edən münasibətlər bugün bizim ticarətimiz və sərmayə portfelimizi həmin o münasibətləri əks etdirmir, təəssüflər olsun ki, və qarşılıqlı əməkdaşlıq sahəsində daha çox işlər görə bilərik. Mən bilirəm ki, cənab prezident, siz bunu artırmaq niyyətindəsiniz, biz də bunun əzmindəyik və cənab prezidentlə bugün görüşdə biz xüsusi sahələrdə, spesifik sahələrdə bu münasibətləri daha da necə artıra bilərik səviyyəsini, onu müzakirə etdik.